Kiyevdə 4 Azərbaycanlı tələbə Erməni tərəfindən günlənib. Bigaz YPQ AZA istinadən xəbər verir ki, Ukrayna Azərbaycanlıları Birləşmiş diasporanın rəhbəri Hikmət Cavadov bildirib ki, dünən saat 21.30 radələrində Kiyevin mərkəzində 4 Azərbaycanlı tələbəyə Erməni atəş açıb. Onlardan ikisi yaralanıb. Bu xəbəri eşidən kimi mən və Qarxporu nəzarət edir. Yətinin üzvləri hadisə yerinə gəldik. Tələbələrimiz evə qayıdıb və binanın həyətində Erməni nömrəli olan bir maşın gördülər. Azərbaycanlıların yaxından diqqətini görən avtomobil sahibi onunla mübahisəyə başladı. Bundan sonra ona başqa bir Erməni də qoşuldu. Onlardan birində tapanca var idi. Təcavüzkarlar cinayət yerindən qaçıblar səhər bir şəgədər hadisə yerində qaldıq yaralılar xəstəxanaya aparılıb polis təcavüzkarlarına axtarır